Xəzər Magazin məşhurları gecə-gündüz izləməyə davam edir. Başlayaq bu öpüşüb qucaqlaşan iki məşhurdan. Biri əməkdar artist Lalə Məmmədova, digəri... Lalədən elə bu məqamda bir etiraf gəlir ki, gəl görəsən. Mən onu seviyorum, yani. Məmmədova, sən demə bəylərin əməlli başlı heyranı imiş. Mən oradan çox sağ olun. Mən onunla həm yol yoldaşı olmuşam. Mən onun dəfələrlə verilişlərində olmuşam. O qədər musiqi, əsl musiqi ilə məşğul olan adamın heç vaxt ürəyi, qəlbi qara ola bilməz. Yəni, biləsiniz, onun çox böyük ürəyi var. Ay Lalə, bir imkan ver. Aygün də ağzını açıb bir-iki kəlmə desin demişdi ki... Ay, hamın dərdi böyüdür. O danırsa, gələk bir gün sizə onun şikayətlərini çözür. Bizim qıda var. Hatta öyrəniz cavab verir. Onun haqqı da var, əslində. Hadi bir dudak, bir yanaq yolla, qurumuş yüreğim bir namazı. Dərd demişkən, Məmmədovanın ürəyi açıldı, nə açıldı? Çox azdır yəni sayımız. Mən həmişə hesab edirəm ki, o bizim studiyada aylarla, illərlə, əziyyətlə yaratdığımız o mahnıları, hansısa o dediyimiz o bəsit, şit o mahnılar. Bütün hara gedirsə o şit mahnılar səslənir, amma bizim aylarla studiyada işlədiyimiz o mahnılar qalır. Qərbidə keçmiş qərbidə, yaman gedir zaman, mən gedim sən dayan, qərbidə keçmiş qərbidə. Görək, qara qızın dərdi nədir axı? Başı ayağı bilinməyən, motivi bilinməyən, sözləri çox belə bəsit, belə o, nə bilim, deyir, insanın ağzından çıxan söz onun haqqında çox şey edir də. Elə bilirəm, o mahnını da oxuyan insanların da axı haqqında o mahnılar çox şey edir. Mən istəmirəm onları elə görüm. Bilirsən ki, səndən ayrı qala bilmərəm, bilirsən ki, sevərək ayrıla bilmərəm. Müğənni eşitdiyi ara mahnılarının əlindən təngə gəlib. Unutmayaq ki, əgər həkim xəstələrini dərmanla sağaldırsa, bizim də dərmanımız bu xalqa, bizim gözəl musiqilərimizdir. Hətta iş o yerə çatıb ki... Düzdür, bugünləri bəlkə biz toylarda az qazana bilərik, bizim toylarımız çox olmaya bilər, amma bizim mənə elə gəlir ki, ay günündə mən də sandığımız çox ağır. Mən yox, mən toyları safsəm demək olar, atmışam bir qırağa, çünki hamımız məcburuq, amma ki, sənəti də qoruyubsa, insanlar var ki, yalnız sənət üçün yaradılıb, onun ixtiyarı yoxdur, özü üçün yaşasın. Ay Lalə, qabağa durub bu işə bir müdaxilə eləmirsən, Məmmədova üzünü kameramıza tutub, çağırış da elədi. Neylələr var aralarında, bəlkə də gözəl insanlardır. Bilmirəm, mən görürsünüz, elə məclislərdə də olur, amma düşürük, yanaşır, söhbət edə, amma elə istəyirəm, deyim ki, axı sizin səsiniz var, bu səsdən nə qədər gözəl şeylər yaratmaq olar. Lalə Məmmədova bu həftə Xəzər Magazində elə bir mövzuya toxundu ki, bu söhbətdən çoxu öz payını götürəcək. Bu atəşin qəlpələrinin sorağı görək hara qədər gedib çıxacaq.